Elmar Elşanoğlu Əhmədov. Elmar 28 iyun 2000-ci ildə Tovuz rayonunun Yuxarı Öysüzlü kəndində anadan olub. 2006-2017-ci illərdə Məmmədqara Məmmədov adına Yuxarı Öysüzlü kənd tam orta məktəbində təhsil alıb. Elmar Əhmədov 2019-cu ildə müddətli həqiqi hərbi xidmətə çağırılıb. Vətən müharibəsinə qədər Azərbaycan Silahlı Qüvvələrinin Beyləqan rayonunda yerləşən İnsali hərbi hissəsində kəşfiyyatçı kimi xidmət edib. Azərbaycan Silahlı Qüvvələrinin əsgəri olan Elmar Əhmədov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Cəbrail və Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Oktyabrın 14-də Füzuli döyüşləri zamanı şəhid olub. Tovuz rayonunun Yuxarı Öysüzlü kəndində torpağa tapşırılıb. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamları ilə vətən uğrunda Füzulinin azad olunmasına görə və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib.